Ağstafada toy məclisində kütləvi zəhərlənmə olub. Toyda qonaq gələnlərin 70 nəfərə də şəxsin restoranda yedikləri qidadan zəhərləndiyi qeyd edilir. Zəhərlənənlərin arasında toyun səbəbkarları da var. Ağstafada şadlıq saraylarının birində toy mərasimində bəy ilə gəlin də daxil olmaqla 70 nəfərə yaxın insan zəhərlənib. Toyun axşamı bəzi qonaqlarda halsızlıq, ürək bulanma, öyümə və digər bu kimi əlamətlər özünü biruzə verməyə başlayıb. Səhhəti pisləşənlər Ağstafa rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Toyun başlı sonuna yaxın idilər. 3 nəfərimiz zəhərləndi. Avtomatik olaraq 72 sistemizə həmçinin müraciət edən 70 nəfərə yaxın şəxsin hər birinə lazımi tibbi yardımlar göstərilib. Əsasən Ağızdafa və Tovuz rayonlarından olan qonaqların çoxusu orta yaş qruplarına aid olsa da, aralarında az yaşlılar da olub. Hadisə səbəbindən toy məclisi vaxtından əvvəl yekunlaşdırılıb. Təqribən 40 nəfər xəstə dəqiqləşdirilməmiş mədə-bağırsaq qida infeksiyası ilə daxil olmuşdur. Xəstələrimizin əksəriyyətində orta ağır forma qiymətləndirmişik. Xəstələrdə əsasən orta yaş qrupunu təşkil edir. Təxminən 4 nəfər də az yaşlı qeydə alınıbdır. Xəstələrimiz əsasən əksər hissəsinə tam yardı olunub. İlkin tibbi yardım göstərildikdən sonra xəstələrin vəziyyəti demək tam kafi qiymətləndirilmişdir. Və çox hissəsi xəstələrin evə göndərmişik. Hal-hazırda xəstələr tam müalicə qəbul edirlər, vəziyyətləri stabildir, heç bir ağırlaşma qeydə alınmamışdır. Məclis sahiblərindən biri deyir ki, böyük ehtimal həmin şəxslər salatlardan zəhərləniblər. Salatı salata məlum məsələdir, bir gün, iki gün qabaq hazırlanan şeydir. Həmin ərəfədə də burada bizə qasırğa qopdu, işıqlar söndü hər yerdə. Hər yerdə işıq sönəndə də biz də qaldıq naçar. Bunlar da yeməyi hazırlamışdılar. Sonra biz gətirdik dəmir yolunun xəttinə qoşduq, ətimiz də xarab olmasın. Qoşduq, nəticədə gəldi ki, starışlı saatdan yəqin ki, qorubdur. Bu, başqa şeydən ola bilməz. Dərhal hadisə yerinə Ağstafa rayon polis şöbəsinin, Ağstafa rayon prokurorluğunun və Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları cəlb edilib. Şadlıq evində məclisdə qonaqların istifadə etdiyi zəhərlənmə ehtimalı verəcək qida vasitələrindən və içkilərdən analiz üçün nümunələr götürülüb. Faktla bağlı araşdırmalar aparılır. Turanə Tağızadə, Anar Sərvaz, ATV Xəbər, Ağstafa.